doldurdun, yaxşı elədin, işkindən də qızım da keçibdir. Yox. Şuraları nətərsin? Ez ağamın papağını oxşayır bu. Bu tort deyil, bu tort deyil. Sağ ol. Tort deyil, bu tort deyil. Bilirəm. Qoy oturmuşum da, niyə qalasarsan səhər-səhər bizi? Ay, günay bacı, bir stəkan çay mezəm. Baş üstə, baş üstə. Ez ağamın efirə baxıb gələcək ya. Ay, 100%. Bu da gördüm, papağını da taxtı gəldi üstünüzə. Axıncı sətrin kafiyası qalıb, yazıb gələr. Sağ ol. İnşallah, inşallah. Sizdə artıq.